müharibənin 15-ci günü. Ukraynalılar bu günlər ərzində müharibənin ən pis üzünü gördü. Kiyev ətrafı ərazilər və ölkənin ikinci böyük şəhəri olan Xarkovda silahlar ötən gecə də susmayıb. Paytaxtdan qərbdə yerləşən Jitomirdə atılan bombalar iki xəstəxanaya düşüb. Onlardan biri uşaq xəstəxanasıdır. Aviazərbələrdə həlak olanlar və yaralananların sayı dəqiqləşdirilir. Mariupolda isə aviazərbələrin hədəfi doğum evi olub. 17 nəfərin yaralandığı bildirilir. Mariupolun mərkəzindəki doğum evinin vurulmasından sonra Ukrayna prezidenti Volodimir Zelenski növbəti video müraciət yayımlayıb. Rusiyski bomba upala na likarnyu ta pologovy budynok u mesti Mariupol. Rusiya bombaları Mariupolda xəstəxana və doğum evinə düşdü. Uşaq xəstəxanasına, fəaliyyətdə olan doğum evinə. Bina dağılıb, 17 yaralı var. Dağıntılar altında qalanların axtarışı davam etdirilir. Doğum evinin bombalanması son sübutdur. Bu, Ukraynalıların genosidinin həyata keçirilməsinin sübutudur. Rusiya Müdafiə Nazirliyi isə Ukraynada məhv edilən hərbi infrastrukturun sayını açıqlayıb. Əməliyyatlar başlayandan indiyə dək Ukraynada 2814 hərbi infrastruktur məhv edilib. Həmçinin 139 hava hücumundan müdafiə sistemi, 84 radar sistemi, 974 tank və müxtəlif zirehli maşın, 97 pilotsuz uçuş aparatı sıradan çıxarılıb. Ukrayna ilə yanaşı bugün əsas nəzərlər həm də Antalya'da olacaq. Burada Türkiyənin təşəbbüsü ilə Rusiya və Ukrayna Xarici İşlər Nazirləri Sergey Lavrov və Dmitri Kuleba bir araya gələcək. Bu, müharibənin başlanmasından sonra tərəflər arasında ən yüksək səviyyəli görüş olacaq. Görüşdə Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu da iştirak edəcək. Ankaranın səyləri hərbi əməliyyatların dayandırılması və davamlı sülhün əldə olunmasına yönəlib. Rusiya Prezidenti Vladimir Putin isə bugün hökumət üzvləri ilə videokonferans formatında növbəti toplantı keçirəcək. Kremlin məlumatına görə iclasın əsas müzakirə mövzusu sanksiyaların Rusiya iqtisadiyyatına təsirinin minimallaşdırılması olacaq.